bu məlumatları yayan mətbu orqanlarına baxdığınızda o hansı xəttə bağlı olduğu aydın görünür. Çünki Paşinyanın qərb yönümlü siyasətindən Ermənistan cəmiyyətinin müəyyən bir hissəsi razı deyil və bunu qəbul etmək, xüsusilə də Rusiyaya yaxınlığı ilə tanınan bilinən siyasi qüvvələr, şəxsiyyətlər, həm ekspert, həm siyasi düşərgənin təmsilçiləri belə iddialarından çıxış edirlər. Amerika Birləşmiş Ştatları mən hesab eləmirəm ki, Ermənistanı bu qədər təzyiq eləyərək müəyyən Azərbaycana güzəşi getməyə, sövq etməyə çalışır. Mən elə düşünmürəm. Ən azı Anthony Blinken'in mavini gəlmişdi, Berman bir neçə gün xatırlayırsa Ermənistandaydı. Maraqlı bir sosial şəbəkələrdə fotoda paylanıb bir axşam yeməyində Blinken'in mavini Fransanın səfiri, Avropa İttifaqının Ermənistandakı nümayəndəsi, Hindistanın səfiri və Amerika səfiri bir yerə Ermənistan Xarici İşlər Nazirinin mavinindən axşam yeməyindədirlər. Və belə deyək, həm bir maraqlı yemək masasıdır, içkili filanlı. Eyni zamanda nədən Fransa ilə Hindistan ora dəvət olunur? Bəli, toplaşan başları nəzərə alsaq. Yəni, belə buradan aydın olur ki, 5 apreldəki keçirilən üç tərəfli toplantı ilə bağlı Azərbaycan tərəfinin hələ o zamandan səsləndirdiyi bəyanat, etdiyi etirazlar haqlıymış. Və Ermənistanı bu saat silahlandıran iki vacib ölkə var. Bir Fransadır, bir Hindistandır. Demək ki, onların bölgədə olması ilə bağlı Amerika Birləşmiş Ştatlarında nəzərə alsaq ki, Ermənistanla münasibətləri strateji tərəfdaşlıq səviyyəsinə yüksəldirik kimi açıqlamaları bunu deməyə əsas verir ki, Ermənistana hansısa təzyiqdən söhbət etmir. Əksinə, Ermənistan necə deyirlər, kürəyini sığallamaq və onu müdafiə etməkdən qaynaqlanan bir siyasəti biz görməkdəyik. O baxımdan Ermənistana hansısa bu istiqamətdə təlqinlər ola bilər ki, Azərbaycanla sülh müqabiləsini çox yubatmayın. Necə ki, bunu James O'Brien öz fikrində səsləndirdi. Bildirdi ki, Rusiya nə qədər ki, Ukraynada ilişib, o savaşda başı qarışıb, fürsət pəncərəsi yarar. Bunu dəyərləndirmək lazım. Bu müsbət bir məqamdır. Bəcək Türkiyə məqamı. Türkiyə ilə bağlı bir... Sərhədlərin açılması, yəni bu ehtimal da ola bilər deyə düşünürəm, təbii ki, sizin təhlilləriniz daha önəmlidir. Yəni açılması, onsuz da Ermənistanın demək olar ki, prioritetlərindəndir ki, Türkiyə ilə sərhəd mütləq formada tez, qısa bir zamanda açılsın. Yəni buna da Birləşmiş Ştatlar nə dərəcə maraqlıdır, həqiqətən istəyərmi? Çünki Rusiyanın az öncə dediyim həmin ərazidən çıxarmaq üçün. Yəni Birləşmiş Ştatlar bu istiqamətdə məncə Türkiyə ilə müəyyən məsləhətləşmələri var. Ən azı mart ayında xatırlayırsınız da, Türkiyə Xarici İşlər Naziri Hakan Fidanın Blinken ilə Amerikada görüşməsindən yayılan press release vardı. Orada o məlumatda qeyd olunurdu ki, hər iki tərəf Mərkəzi Asiya və Güney Qafqazda öz siyasətlərini, fəaliyyətlərini koordinasiya etməklə bağlı razılığa gəliblər. Əgər Türkiyə bu rol ayrılacaqsa, bu müsbət bir məqam ola bilər. Çünki regional dövlətlərdə, qlobal hələ mən o regiondan kənar dövlətləri kənara qoyuram. Səmimi şəkildə Güney Qafqazda sülhün və sabitliyin olmasında maraqlı olan dövlət Türkiyədir. Çünki Türkiyə səmimi şəkildə doğrudan da istəyir ki, Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi bağlansın, Ermənistanla Türkiyə arasında sərhədlər açılsın, ticarət davam eləsin, Zəngəzur dəhlizi açılsın. Bu, bütün region ölkələrinin, o cümlədən Türkiyənin də maraqlarına cavab verir. Sadəcə olaraq Ermənistan tərəfində bu məsələlərə bəzən həddən artıq çox tündləşdirilmiş, yaxud bir az da belə öz maraqlarına uyğun şəkildə müəyyən elementlər əlavə eləyərək təqdim olunur. Bir az o məsələlər daha çox hesab edilən ki, Rusiya yönümlü qüvvələr tərəfindən Ermənistan cəmiyyətinə ötürülür ki, baxın, Paşinyan qərb yönümlü siyasət yürüdür. Və qərb də Paşinyanı müəyyən güzəşlərə getmək üçün ona təzyiqlər edir. Əslində, bunun mahiyyəti bundan ibarətdir. Yəni, onu deməyə çalışırlar ki, güya, bu keşiş, digərləri, bu hərəkat əslində bir mənalı şəkildə Ermənistanın maraqlarını müdafiə eləyəcək, bunun uğrunda savaşa biləcək bir hərəkat təmsil edirlər və Ermənistan, Azərbaycanla güya, əlaqələrində daha çox Azərbaycanın istəkləri və təzyiqi ilə proses həyata keçməkdədir ki, bu
daxili siyasi auditoriya hesablanmış bir məsələdir. Bəs bütün bunlara baxdığımızda, digər tərəfdən də Ermənistan davranışlarına baxdığımızda görürük hələli Ermənistan siyasi mühitində tam şəkildə bu məsələ öz həllini tapmayıb və onlar qəti qərarı yekun əslində qərarı tam şəkildə gəlib çıxmırlar. Bəli, Paşinyanın müəyyən konkret və realist açıqlamaları oldu, xüsusilə də parlamentdəki son çıxışı və müxalifətə yönəlik sərt ritorikası, sülhlə bağlı səsləndirilmiş fikirlər, bunlar qulağa oxşayan çox yaxşı fikirlərdir. Amma biz addımlara gəldiyimizdə konkret bu bəyanatların hansısa əməllərlə davamını görmürük və xüsusilə də sərhədlərdə baş verən ardıcı 5-6 günlük təxribatlar da bunu deməyə əsas verir ki, əslində həm Ermənistan, həm onun arxasında duran Fransa ki, bugün Ermənistanı silahlandırır, müəyyən qədər vəziyyəti gərginləşdirməklə sanki Azərbaycanı qıcıqlandırmaq istəyirlər. Hansısa bir əks tədbir addım atmağa vadar eləmək istəyirlər ki, COP29 öncəsi Azərbaycana müəyyən basqılar eləsinlər, xatırlayırsınızsa. Kölgə salsınlar deyirlər. Kölgə salsınlar tədbirə və bir neçə ay öncə Fransada demək, bir qrup yenə ənənəvi şəxslərin bir müraciətləri oldu. Onlar COP29-u baykot eləməklə bağlı bir kampaniya başlatmaq istədilər ki, bu da uğursuz oldu. Əslində, belə addımlarla çalışırlar ki, həm kölgə salsınlar, həm də müəyyən əllərində əsas yaratmaq istəyirlər ki, COP29-u baykotla bağlı həmən kampaniyanı aparıb, onu qaralamağa çalışdırlar.